Bugün xalq artisti Alim Qasımovun nəvəsi Fatimənin nişanıdır. Məclis xanəndənin evində keçirilir. Fatimə Ümid adlı şəxslə ailə qurmağa hazırlaşır. Qeyd edək ki, Fatimə Alim Qasımovun qızı, əməkdar artist Fərqanə Qasımovanın övladıdır. Muğam ifaçısının 4 övladı var. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi həyata keçirdiyi nəzarət tədbirləri zamanı Zedent MMC tərəfindən Rusiya Federasiyasından ölkəmizə idxal edilən 66,9 ton toxumluq kartof məhsuluna agentliyin müfəttişləri tərəfindən baxış keçirib. Baxış zamanı idxal olunan məhsuldan nümunələr götürülərək Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun müvafiq laboratoriyasında müayinələrə cəlb olunub. Müayinələr nəticəsində nümunələrdə karantin tətbiq edilən orqanizm aşkar edilib. Agentlik tərəfindən istifadəyə yararsız toxumluq kartof məhsulu partiyasının məhv edilməsi barədə qərar qəbul edilib. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi əhalinin sağlamlığının qorunması və təhlükəsiz qida məhsulları ilə təmin edilməsi istiqamətində ardıcıl tədbirlərini davam etdirir və istihlakçı hüquqlarının pozulmasına yönəlmiş qanunsuz halların qarşısının alınması istiqamətində müvafiq tədbirlər görüləcək. Gələn ay 4 gün qeyri-iş günüdür. Cari ilin noyabr ayının 8-i. Ölkəmizdə Azərbaycan Respublikasının zəfər günü. Noyabrın 9-unda isə Azərbaycan Respublikasının dövlət bayrağı günü kimi qeyd edilir. Qeyd edək ki, noyabrın 6-sı və 7-si tarixləri həftə sonuna, 8 və 9 tarixləri isə bayram günü kimi qeyd edildiyindən həftənin 4 günü ardıcıl olaraq qeyri-iş günü olacaq. Belə ki, noyabr ayındakı digər şənbə bazar günləri nəzərə alınmaqla ümumilikdə 10 gün qeyri-iş günü olacaq.